Rus ordusunun büyük desant gəmiləri Odessa çimərliyinə yan alıb. Lakin son anda Ukraynadan körfəzi tərk etmək üçün imkan istəyiblər. Bu barədə Dumskaya məlumat yayıb. Ukraynanın hava hücumundan müdafiə və Odessa'nın digər müdafiəçiləri düşmənə qəti cavab verməyə hazırlaşırlar. Amma son anda Ruslar əlaqə saxlayıb. Körfəzi tərk etmək imkanı verilməsini xahiş ediblər deyə məlumat da qeyd olunub. Bildirilir ki, Rus ordusunun gəmilərində ixtişaş baş verib. Çağırışçılar əmrə tabi olmayıb. Şəhərin sahillərinə baskından imtina ediblər. Əskərlərin çoxu Ukrayna dəniz piyadalarını görüb qorxuya düşmüşdü deyə vurğulanıb.